Xocalı soyqırımı zamanı qətlə yetirilən 613 Xocalı sakininin xatirəsini əbədiləşdirmək üçün 613 ağac dingi əkildi. Aksiya Heydər Əliyev Fondunun dəstəyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə Səbail rayonu Salyan Şosesi 32 ünvanında baş tutdu. Ağac dinklərinin əkilməsində Xocalı şəhərindən köçkün düşərək Səbail rayonunda məskunlaşmış ailələrin nümayəndələri, eyni zamanda 1-ci və 2-ci Qarabağ müharibəsində həlak olmuş şəhidlərimizin ailə üzvləri, rayon icra hakimiyyəti başçısı, qazilər, hüquq mühafizə orqanlarının rəhbərləri və rayon ictimaiyyətinin nümayəndələri iştirak etdilər. Mən deyərdim ki, bizim Xocalılar hamısı böyük ruh yüksəldi. Qarabağın digər işğal olunmuş Kəlbəcər, Laçın, Zəngilan, Füzuli cəmaatı kimi geriyə qayıtışı gözləyir. Bizim cənab prezidentimizin bu yaxınlarda Laçına, Şuşa şəhərinə səfəri bizi daha da ruhlandırdı. Onun qorxmadan, ürəklə, öz ailə üzvləriylə həmin şəhərlərə səfər etməsi onu bütün dünya meydan oxudu ki, bu torpaq bizimdir, bu torpağın sahibi bizik. Biz yaxın günlərdə öz Qarabağımıza qayıdacağıq və cənab prezidentimizin dediyi kimi Qarabağı cənnətə döndərəcəyik. Bu tədbir Xocalı faciəsinin 29-cu il dönümünə təsadüf edir. Eyni zamanda böyük qələbəmizə təsadüf edir. Canından, qanından keçən, gənc ömrün fəda eləyən oğulların hesabına, prezidentimizin layiqli gördüyü tədbirlər hesabına biz bu böyük qələbəni qazandıq. Əgər oğullar canlarını fəda etməsəydi, əgər oğullar mərdliklə döyüşməsəydi, əgər oğullar bir nəfər kimi səfərbər olmasaydı, bu qələbəni qazana bilməzdik. Xocalı soyqırımı Azərbaycan tarixinin ən qanlı səhifələrindən biridir. Biz də döyüş yoldaşlarımızla 2-ci Qarabağ müharibəsi iştirakçılarından gəlmişik bugünkü tədbirdə iştirak edəyək. Qeyd edək ki, fevralın 16-sında da Vətən müharibəsində qazanılan qələbənin 100-cü günü münasibəti ilə Səbail rayonunda 200 ağac əkilmişdi.